Oğuz rayonunun Kərimli kəndi ərazisində Qara Məryəm İsmayıllı Şəki avtomobil yolunun kənarında fəaliyyət göstərən aptek, baytarlıq apteki və geyim mağazasının yerləşdiyi ümumi sahəsi 170 kvadrat metr olan binada yanğın olub. Yanğının söndürülməsi üçün əraziyə Oğuz rayon Dövlət Yanğından Mühafizə hissəsinin texnikası və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində aptek və içərisindəki dərman preparatlarının böyük hissəsi yanıb. Geyim mağazası və baytarlıq aptekinin də tavan hissəsinə ziyan dəyib. Yanğın zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır.